İzləyirsiniz. Naxçıvan Muxtar Respublikası Karate-Do Federasiyasında ötən ilin yekunları və qarşıda duran vəzifələrə dair iclas keçirilib. Naxçıvan Muxtar Respublikası Karate-Do Federasiyasının sədr müavini Nəriman Quliyev iclasda çıxış edərək 2019-cu ildə federasiyanın fəaliyyəti barədə ətraflı məlumat verib. Qeyd edib ki, ötən il federasiya idmançıları ölkə və beynəlxalq yarışlardan müxtəlif əyarlı 172 medal qazanıblar. Naxçıvan Muxtar Respublikası Gənclər və İdman Naziri Azad Cabbarov çıxış edərək bildirib ki, Muxtar Respublikamızda idman və idmançılara dövlət qayğısı ən yüksək səviyyədədir. Muxtar Respublikamızın bütün rayon və şəhərlərini əhatə edən müasir idman infrastrukturu fonunda gənc və yeniyetmələrin idmanın müxtəlif növlərinə marağı günü-gündən artmaqdadır. Muxtar Respublikada uğurla fəaliyyət göstərən idman federasiyalarından biri də Karate-Do Federasiyasıdır. Karate-Do Federasiyası da 2019-cu ildə öz işini verilən tapşırıqlara əsasən qurub. Muxtar Respublikamızda 20 bölmədə 600-ə yaxın idmançı Karate-Do idman növü ilə məşğul olur. Naxçıvan Muxtar Respublikası Gənclər və İdman Nazirliyi Karate-Do Federasiyası ilə birgə idmanın bu növünü inkişaf etdirmək və kütləvinliyinin təmin edilməsi məqsədilə çoxsaylı tədbirlər həyata keçirib. Naxçıvan Muxtar Respublikası Karate-Do Federasiyasının sədri Fasil Ələkbərov iclasda çıxış edərək bildirib ki, 2002-ci ildən fəaliyyət göstərən Karate-Do Federasiyası Muxtar Respublika rəhbərliyi tərəfindən idman federasiyalarına göstərilən hər tərəfli dövlət qayğısından bəhrələnərək son illər böyük təşkilatlanma yolu keçib və işlərini günün tələbləri səviyyəsində qurmaqla hər ötən il əvvəlki illərdən daha yüksək nailiyyətlər əldə edib. Hazırda 14 məşqçinin rəhbərliyi altında 3 klub və 20 karate bölməsi fəaliyyət göstərir. 2016-cı ildə yaradılan Nəqşicahan Karate Do Qızlar İdman Klubunun da fəaliyyəti genişləndirilərək ötən il Naxçıvan şəhərində daha bir bölmə açılıb. Hazırda ikisi Naxçıvan şəhərində, biri Şərur rayonunda, biri isə Ordubad rayonunda olmaqla ümumilikdə 4 qız bölməsi fəaliyyət göstərir. 2019-cu ildə keçirilən beynəlxalq turnirlərdə qazanılan 7 qızıl, 12 gümüş və 12 bürünc medal qız idmançıların payına düşür. Federasiya ötən il ərzində Karate-Do idman növünün inkişaf etdirilməsi və kütləviliyə nail olunması istiqamətində fəaliyyətini daha effektiv təşkil edərək Muxtar Respublikanın şəhər və rayonlarında 12 yarış, o cümlədən 1 beynəlxalq turnir keçirib. Bu yarışlarda yaxşı nəticə göstərən 4 nəfər istedadlı idmançı seçilərək yığma komandanın tərkibinə daxil edilib. Hazırda yığma komandanın tərkibində 20 idmançı davamlı olaraq məşq keçir. Ümumilikdə 2019-cu ildə Karate-Do idman növü üzrə idmançılar 1 dünya, 1 Avropa və 14 beynəlxalq çempionatlarda, 5 ölkə daxili yarışlarda və 12 müxtəlif respublika birinciliklərində qüvvələrini sınayıblar. İdmançılarımız 2019-cu il ərzində keçirilən yarışlarda 172 medal qazanıblar. Onlardan ikisi dünya çempionatında, 18-i Avropa çempionatında, 122-si beynəlxalq turnirlərdə, 30-u isə ölkə daxili yarışlarda əldə olunub. Təkcə dünya və Avropa çempionatlarında, o cümlədən beynəlxalq turnirlərdə 31 qızıl, 44 gümüş, 67 bürünc medal qazanılıb. İdmançılara göstərilən diqqət və qayğının bariz nümunəsi kimi Federasiyanın idmançısı Hüseynli Rafiq Anaroğlunun dünya çempionu adını qazandığına görə Ali Məclisin sədri tərəfindən qiymətləndirilərək adının gənc istedadların qızıl kitabına salınması və xüsusi aylıq təqaüdə layiq görülməsi xüsusi olaraq qeyd edilməlidir. Fazil Ələkbərov 2019-cu ildə əldə olan uğurların təməlində Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin idmanın inkişafına, idmançılara göstərdiyi diqqət və qayğısının dayandığını bildirib. Federasiya üzvləri və idmançıları adından Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinə minnətdarlığını bildirib. Federasiya sədri 2020-ci ildə görüləcək işlərdən də danışıb. Həmçinin Muxtar Respublikada keçirilməsi planlaşdırılan Dünya Kubokuna hazırlıq işlərinə də toxunaraq bildirib ki, həmin yarışda iştirak edəcək idmançılar əvvəlcədən müəyyənləşdirilərək ayrıca təlimlərə cəlb olunmalıdırlar. Qərar layihəsi oxunduqdan sonra 2020-ci ilin təqvim və tədbirlər planı təsdiq edilib. Sonda il ərzində uğur qazanan idmançılara federasiya tərəfindən hədiyyələr təqdim olunub. Rəmzi Tahirli, Ramin Salahzadə, xəbərlər.